Yeri var, yeri var, ustadlarımızda, yad ola, acı yaşadı Aynur Çi, haqqı ustadı var öz idi boynumuzda, mənə buyur ki, əvailim, əvailimda ki, acı, Ərşədin məhzərinə, hazırlətin məhzərinə, bunlardan, o haqanlı, o haqanlı, bunlardan dərsi ixlas ölkək, bunların da ruhu səhib, bəh, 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 Fatimənin duaları sonra Tirhinderin toprağa yıktı mürteza merhab edip peyçer. Bu şeyler çok okudum. Benim bir yan kardeşim Cenab-ı Emir'in kalemine kurban olum. Bah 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 bah. Fakat bir cümle zikremişim. Acib amadasan, şaşar menden, Mola Ali, böhler tapşırıp söz yarda koydum onu dağmasın oku sözüm üstte, bir misir azar, Zehra Ahra'ydı göbrem, bağırı kanem, dedik qəbrini tərk eləyə bilmirəm ay ay. Axı niyə tərk eləyəm? Biri əzizin qəbrə qoysa, görərsən 7-8 nəfər onun qollarından yapışarlar. Dur ay Allah, Zəhranı qoydu qəbrə. Bizim rəsmimiz budur, hətmən ərəbin də rəsmidir. Gəldi bir ləhzə, qəbristanın qapısında dayandı. Dövrübərinə baxdı, gördü yadla iş yazı. Dedi Zəhra, belə qalsızam. Zəhra, özüm dedim özümə, ahər gəlin olsun. Özüm cavabını verdim mübarək. Özüm dedim özümə, axarın gəmin olsun. Özüm cavabını verdim dubarə Zəhra Hacan. Zəhra, məni bağışla, səni döndülər, durub baxdılar. Atamadım əlimi Zülfiqara Zəhra Hacan. Zəhra, hamı gəlirəm bir yana, bax bunu deyən bir özü ilə əyləşdi. İcazə alıyam böyüklər, hətmən acıqam oxuyacaq. Zəhra, ölən günicə məni öldürər bu bir dərd. Hami fikirləsin, hansı gəmdir Zəhranın dedi, ölənə ki məni öldürər. Ölən günicə məni öldürər bu bir dərd. Gəriblər kimi getdim məzara qarazara. Ay Zəhra, adamsız öldür ay Zəhra, gəri bölgün ay Zəhra. Necə gedim evimə bənzir sulan çəmənə, necə gedim evimə yox verən təsəlli mənim. Necə gedim evimə aləmə sünəyim anəm. Bu şəhər içində tutarım bir dəhrə. Gəldi evə, evə varıq olacağım, bax bunu deyəm acıqamdan istifadə edin. Evə varıq olacağım, çağırdı Zeynəb, Zeynəb, məclis mənimdir. Dilbərimin bəzmi yasıdır. Zəhraya ağırlamaq özü Allah rızasıdır.
Zeynep, ağlat doğunca sən məni əhsəh deyim sənə. Zeynep, Kərbəlaçılar görəyən məclisdə. Zeynep, amma ürəkdə sözlər namusun demə. Saxla biyazda qardaşımın Kərbəlasını. Ay, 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 ay.